Cənubi Azərbaycanlılar əvvəlki kimi bu addımları sakit şəkildə qarşılamayacaqlar. Hələ artıq indiki məqamda, hansı ki azadlıq hərəkatının başlandığı bir vaxtda əlbəttə ki İran da görünür, bundan çox narahatdır. Bu istiqamətdə müzakirəmizi davam etdirəcəm. Siz vurguladınız İranın dövlətin adında İslam olmasına baxmayaraq, din adı olmasına baxmayaraq, amma əməli addımlarda biz bunun şahidi olmuruq, müşahidə etmirik. Bugün İranın Molla rejiminin regiondakı elə məkirli planları, xüsusən də Azərbaycana qarşı məkirli planları xüsusilə seçilir və burada da din amilindən istifadə olunur. Ocaq Necatın qovulması hamının yadındadır. Mən əminəm ki, bunu hər bir Azərbaycan ictimaiyyəti vətəndaşı xatırlayır. Təzəlikcədə Dövlət Təhlükəsizlik Xidməti bir qrup qanunsuz birləşmələri aşkarladı, hansı ki İran xüsusi xidmət orqanlarında Azərbaycan əleyhinə yaradılmışdı. Az əvvəl Qudret bəy, siz də vurğuladınız. Görünür ki, onların tamamı sıradan çıxarılması, zərərsizləşdirilməsinə hələ bir müddət də var. Qudret bəy, ilk olaraq sizin fikrinizi alım. Necə fikirləşirsiniz? İran agentlərinin kökünü bir dəfəlik kəsmək üçün nə hansı addımlara getmək olar? Necə kəsmək olur ümumiyyətlə bu prosesi? Əlbəttə, burada bizim dövlətin xüsusi xidmət orqanları öz işlərini görürlər. Elə bir iki gün bundan öncə 19 nəfər İrana bağlı İran tərəfindən təlimatlandırılan, İran tərəfindən bir terror təşkilatı kimi hazırlanan bir qrup ifşa olundu və bəlli oldu ki, həmin qrupun bir üzvü də Kipirdə İsraildən olan bir biznes adamını öldürmək istəyib, buna cəhd edib, hazırda onun məhkəməsi gelir Kipirdə. Yəni, əsas burada ideoloji işdir. Mən hesab edirəm ki, İran özünün bu son addımları ilə bizə xeyri kömək eləmiş oldu və buradakı insanlar başa düşdülər ki, söhbət dindən getmir. Artıq İrandakı o siyasi rejim, orada siyasi hakimiyyətlə dini rejim ki, birləşib, yəni teokratik bir orada hakimiyyət mövcuddur. Onlar özlərinin bu yanlış qərarları ilə, özlərinin türkləri olan nifrətini ki, gizlədə bilmirlər və bunu açıq ortaya qoymaqla əslində dini də gözdən salıblar. Bilirsiniz, İslam dini haqqa çağırır, İslam dini haqqın, ədalətin yanında olmağı tələb edir. Tutaq ki, biz heç müsəlman olmağımızı qoyaq bir qırağa, qonşu olmağımızı qoyaq bir kənara. Yəni, İran əgər doğrudan da İslam dövləti idisə, o haqqın yanında olmalı. Yəni, ədalətin yanında olmalı. Haqq ədalət baxımından götürsək, tarix baxımından götürsək, tutaq ki, Qarabağ Azərbaycan torpağıdır. İranın böyüncü rəhbərliyi çox gözəl bilir ki, Qarabağda yaşayan ermənilər məhz İrandan köçürülüb Qarabağa və onlar orada hatta vaxt ilə Qarabağa köçürülməsinə görə onun 150-liyi ilə əlaqədar olaraq bir abidə də uzatmışdılar Qarabağda. Yəni, o baxımdan İran haqqın yanında olmur və İranda yaşayan xalqlar gördülər ki, yəni bu molla rejimi doğrudan nə haqqın yanındadır, nə İslami dəyərlərə hörmət qoymur, nə beynəlxalq hüquqa hörmət qoymur. Yəni, bu elə bir mənfur bir rejimdir ki, yəni bundan artıq üz döndəriblər. Mən sosial şəbəkələrdə gördüm ki, əhali küçədə mollaları görəndə, o cavan oğlanlar arxadan gəlirlər, əlləri ilə vurub onların papaqlarını yerə salırlar. Sonra başqa bir kadrlarda gördüm ki, sosial şəbəkələrdə artıq mollalar əmmamələrini çənələrin altından iplə bağlayırlar ki, onu kimsə arxadan da ya yanından keçəndə vurub yerə sala bilmirsin. Yəni, çənələrin altından iplə bağlayırlar o başlarındakı əmmamələri. Yəni, artıq belə bir nifrət yaranıb bunlara qarşı. İndi onlar ancaq güc strukturlarının hesabına dayanıblar müvəqqəti olaraq. Düzdür, indi bizdə sərhəddə təlimlər keçirilirlər, bizi qorxutmaq istəyirlər. Amma anlamırlar ki, Azərbaycanın güclü müttəfiqləri var, Azərbaycanın güclü ordusu var. Azərbaycanda xalq, hakimiyyət ətrafında, xüsusilə də bu Qarabağ məsələsində, İran məsələsində, İrana olan münasibətdə bir yumruq kimi birləşir. Və belə olduğu halda xalq da, dövlət də yenilməz olur. İkincisi, İranın çox güclü düşmənləri var. İran əslində bizə münasibətdə daha agresiv hansısa bir addım atacaqsa, həmin o, mən əvvəllər də söyləmişdim ki, belə bir el arasında misal var, deyir, mənim düşmənimin düşməni mənim dostumdur. Yəni, həmin o dövlətlər də hərəkətə keçəcək. Ona görə İran hədəliyir, əslində İran real bir addım ata bilməz. O atacağı təqdirdə bilir ki, ordunun əslində yarısı ilə Azərbaycanlılardan ibarətdir və həmin o ordu çönəcək o rejimə qarşı. Onlar silahlarını çevirəcəklər o mənfur Fars molla rejiminə qarşı, hansı ki gedib kafanda uçuq, sökük bir binada konsulluq açırlar. Nə üçün açırsan?
nə məqsədlə atırsan? Azərbaycan sərhədlərində gəlib araç sayın üzərindən keçmək üçün panton körpülər qururlar. Nə ilə lazımdır? Azərbaycana hücum eləyəsən. Elə baxaq görək necə edirsən. Bir dəfə mən o vaxtlarda bir kisirim, bir general Azərbaycana hədələnmişdi. Mən parlamentin icrasında dedim. Dedim, bizi hədələyirlər, amma anlamırlar ki, Azərbaycana münasibətdə hər hansı bir təcavüzkar addım İranın ən azı 5 yerə parçalanmasına gətirib çıxacaq və İran dünyanın siyasi xəritəsindən bir dövlət olaraq silinəcək. Onun yerində yeni dövlətlər yaranacaq. Buna görə də mən xalqımızı da çağırıram ki, yəni İranın bu addımlarından çəkinmək lazımdır. Hazırda bizim cənub sərhədlərimizdə Türkiyənin quru qoşunlarının komandanlığının da rəhbərliyinin iştirakı ilə orada bizim xüsusi təyinatların təlimləri keçirilir. Azərbaycan ən müasir silahlarla təmin olunub və hesab edirəm ki, əslində müdafiə xəstlərini biz biraz da artırmalıyıq, daha müasir silahlar da almalıyıq və heç kim bizi ədələyə bilməz. Və dediyim kimi, Azərbaycanın Türkiyə kimi güclü bir müttəfiqi var və İranın da çox güclü düşmənləri var. Buna görə də İranın rəhbərliyi əslində ağlını başına yığmalıdır. Papaqlarını çıxartmalıdır ki, başları biraz soyusun və soyuq başla düşünsünlər ki, onlar nə edirlər. Əslində onların əsas maraqları olmalıdır ki, Azərbaycanla dostluq eləsinlər, Azərbaycanla qardaşlıq münasibətləri yaransın, amma çox təəssüf ki, onlar bunun əksini eləyirlər və söyləyirəm ki, məhz Azərbaycana yönəlik onların yanlış siyasəti İran dövlətinin sonunu gətirib çıxaracaq. Qısaca olaraq, sizin də fikrinizi alım mən, Sayman bəy. Qeyd etdiyimiz kimi, İran bugünkü nəticələri hesablamırmı? Həm daxilində ardıcıl olaraq 50 gündür ki, etiraz aksiyaları gedir. Cənubi Azərbaycanlılar ayağa qalxıb, milli azadlıq hərəkatına başlayıblar. Paralelində Azərbaycan tərəfi ilə münasibətlərini pisləşdirməyinə baxmayaraq, Azərbaycan tərəfi diplomatik kanallarla cavab verdi. Təlim keçirdi, təlimdə əzələ nümayişi etdirdi və Azərbaycan da buna cavab verdi. Bugün İran tərəfi Azərbaycan əlinə atacağı addımlar nəticəsini hesablamır mı? Və nə ilə nəticələnə bilər bu addımların davamı? Mən gəlir ki, bugün İran mühitini yaxşı tanıdığım üçün sizə deyirəm. İran çox çarəsiz bir vəziyyətə düşübdür. Çünki bayaq da söylədiyim kimi, öz ölkə sərhədləri daxilində xalqı qarşısında heç də legitimliyi və məşruiyyəti yoxdur. Bütün xalq İran dövlətinə lehinə etirazlar edir. Və tarix də göstərib ki, İran dövləti özünün hakimiyyətini qorumaqdan ötürü müxtəlif müharibələr, kənardan belə deyim ki, qəhrəman yaratmaq, artıq belə hökumətlərlə, dövlətlərlə müharibələr, mübarizələr yaratmaqla çalışıb ki, ölkə daxilini bir növ sakitləşdirsin. Bu da o cəhdlərdən biridir, amma unudub ki, bax, məsələn, mən belə deyim ki, biz həmişə dostlarla söhbət edəndə də deyirik ki, ümumiyyətlə, bu məsələ çox ciddi bir məsələdir. İran dövləti bütün o Araz boyu sahillərində 50 min adam gətirmişdi, ordu gətirmişdi. Müəyyən o Sovet dönəmindən qalan, o belə deyim ki, heç də müasir texnologiya ilə uyğunlaşmayan hərbi texnika gətirmişdi. Amma unudur ki, biz təkcə traktor sazı futbol komandasının oyununa, bir oyuna 100 mindən çox adam aparabilirik. Yəni, İran dövləti bunu hesablamırsa, demək ki, bugün İran dövləti doğrudan da siyasi baxımından da iflası uğruyubdur. Təfəkkür baxımından da iflası uğruyubdur. İran daxilində İran əhalisinin yarıdan çox Azərbaycanlıdır. İranda 1 milyon kvadratdan kilometrdən çox ərazidə faktiki Azərbaycanlılar yaşayır. Əgər bu reallığı nəzərə almadan Azərbaycan faktiki yaşayan ərazilərində, faktiki Azərbaycanları yaşadığı ərazidə gətirib Azərbaycan tarixi çayı olan ərazidən Azərbaycan şimal sərhədlərində qurulan müstəqil dövlətə qarşı sən hansısa bir, belə deyim ki, hədənin qorxunu gəlirsənsə, demək ki, sənin doğrudan da həm daxili siyasətin, həm də xarici siyasətin iflasa uğruyubdur. Mən sizə əminlə deyirəm ki, İran bu məsələlərlə bağlı heç bir real addım ata bilməyəcək. Çünki Qudret müəllimin söylədiyi kimi, İran daxilindəki istər sepah olsun, istər ittihad olsun, istər ordu olsun, bütün onların hamısının tərkib hissəsində 60%-dan çox Azərbaycanlılar var. Və onlar bütün o müxtəlif vasitələrlə mesajlar, peyamlar göndərirlər ki, biz lazım gələrsə silahı Azərbaycana deyil, Azərbaycan düşmənlərinin əleyhinə yönətməyə hazırıq. Bugün İran sərhədləri daxilində, mən yenə təkrar edirəm, İran sərhədləri deyəndə biz unutmayaq ki, İran Azərbaycanın tarixi torpaqlarında yaranmış bir dövlətdir. Bu həqiqəti necə inkar edir, necə unuda bilər?
Bütün o Kəngər körfəzindən Araza qədər azərbaycanlılar yaşayır. İsfahanda, hətta Bəndər Abbasda, Şirazda, Xorasanda hər yerdə azərbaycanlılar var. Bu həqiqəti unudaraq necə bizə bu hədə qorxunu gələ bilər? Üstəlik mən sizə eyni məsələni təkrar edeyim ki, bir iki neçə gün bundan öncə cənab prezidentin posterləri, şəkilləri bütün İran boyu yayılmışdır. Mən tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, bu şəkillər təkcə Ərdəbildə, Təbrizdə, Urmiyada yayılmamışdır, əzizlər. Bütün İran boyu yayılmışdır, hər yerə yapışdırılmışdır və İranda yaşayan bütün türk xalqları Azərbaycan xalqı ilə birlikdə bu məsələyə inanır və iman gətirir ki, Azərbaycan dövləti onların milli mədəni maraqları üzərində bütün müdafiə sistemini qurmağa hazırdır, qurubdur, onları müdafiə edir. Və sizə əminliklə ifadə edə bilərəm, deyə bilərəm ki, İran dövləti Azərbaycan əleyhinə heç bir addım ata bilməz. Ona görə ki, baxın, mən sizə bir detalı da deyim. Bugün İran Ərəbistanla da bağlı yeni addımlar atmağa çalışır. Hətta Bəhreyn ilə bağlı, Birləşmiş Ərəb Əmirlikləri ilə bağlı, Pakistanla bağlı, ümumiyyətlə bütün qonşuları ilə bağlı. Hətta İraqla da bağlı bizim problemləri yaşandı. Bugün PJH və PKK terror dəstələri ilə bağlı da Türkiyə ilə İraqla müəyyən problemlər yaşayır. Zəngəzur dəhlizinin aşağı hissələrində yaranan və yaşanan problemlərin hamısının səbəbkarı İrandır. Urmiya gölünün qurudulması, Azərbaycanları Makıdan, Xoydan salmasından məcburən köçürdülməsi, orada erməni-kürt birləşmələrinin özdə xalqın yox, kürt birləşmələrinin, Əşmələrinin, terror dəstələrinin yerləşdirilməsi, onlardan bizim məlumatımız var. Bütün kəndlərə hücum edirlər, insanlara məcburən Xoyda, Makıda salınması da kəndlərin tərk edilməsinə məcbur edirlər. Bunlar hamısı bir siyasətin nəticəsi. Onlar bilirlər ki, Zəngəzur dəhlizi Azərbaycan dövləti və Türk dünyasının birmənalı olaraq birləşməsi və güclənməsi demək. Üstəlik bilirlər ki, bugünkü İran ərazisində yaşayan türk xalqları İran ərazisinin faktiki olaraq yarısından çoxunu əhatə edir. Və bunu da bilirlər ki, özləri də təkrar edirlər ki, Azərbaycan İranın başıdır. Əgər bugün İranın başı, İranın beyni Azərbaycana və Türk dünyasının həmrəliyinə yönəlirsə, onlar bilirlər bu başı itirəndən sonra artıq İran deyilən bir həqiqət də qalmayacaq. Onların iki yolu qalır. Ya Azərbaycan, Azərbaycan xalqın dediyi məsələ ilə razılaşmaq, ya da ki, dağılmaq. Mən İran psixologiyasını yaxşı bildiyimə görə inanıram ki, onlar heç vaxt bizimlə həmrəy olmayacaqlar. Türk dünyası ilə heç vaxt həm məqsəd olmayacaqlar. Zəngəzur dəhlizi məsələsi onlar üçün artıq ölümdirim məsələsi olduğuna görə özlərinin tarixi bacı-qardaşı olan ermənilərlə həmişə bir olacaqlar. Necə ki, qaliba İran Milli Məclisinin spikeri, özü məndən yaxşı bilərsiniz, yəqin ki, Qudret müəllim deyə bilər. Qaliba həmin adamdır ki, İranda İran üzrə polisin rəisi olub və bundan qabaq bütün o Belə deyim ki, xalqın əleyhində göndərilən bütün o agresiv addımların hamısının başında elə Qalibafın özü dayanmışdır. Bugün Qalibafın Azərbaycan səfərinin, belə deyim ki, ləğv edilməsi və birbaşa Ermənistan tərəfə gedilməsi onu göstərir ki, İran dövləti bir mənalı şəkildə bu ideoloji məsələlərdə bizimlə bir olmayacaq. Mən bir təklifim və bir xahişim var, o da budur ki, Qudret müəllim bu məsələyə dolayı yoldan toxundu, mən onu birbaşa demək istəyirəm. O da budur ki, Bəli, bizim güclü müttəfiqlərimiz var, güclü doğrudan da ordumuz var, müzəffər ordumuz var. Amma unutmayaq ki, müttəfiqlərdən qabaq bizim güclü xalqımız var. Bizim dünyada yaşayan 60 milyon Azərbaycanımız var ki, bizim həm də həqiqətən gücümüz elə xalqımızın daxilindədir. Və eyni zamanda mən bir daha təkrar edirəm ki, o xalqın hamısının ürəyi də, inamı da Azərbaycan dövlətinin ətrafındadır. Bizim özümüz özümüzə bugün bəs edirik, bəli, müttəfiqlərimiz də bizim kənarımızda bizi daha da gücləndirir, fərəhləndirir. Mən inanıram, əminliklə ifadə edirəm ki, siz gələcəkdə inşallah müəyyən hadisələr baş verək, görərsiniz ki, Azərbaycan xalqı necə ki, 2-ci Qarabağ müharibəsində, bu müzəffər müharibədə suqut elədi. Bundan sonra da bizim prezidentimizin, dövlətimizin bayrağımızın əleyhinə yönəlib istənilən iblis addımına qarşı kəskin reaksiyasını göstərməyə hazırdır və qadirdir. Yəni, belə fikirləşməsinlər ki, İran daxilində yaşayan Azərbaycanlılar və yəni siyasi təzyiqlər vasitəsilə Azərbaycana uzaqlaşıblar. Onların hamısı bir mənalı şəkildə Azərbaycan həqiqətlərinin yanındadırlar və bizi dəstəkləyir. Təşəkkür edirəm Sayman Bey də son olaraq bu birlik mesajını da verdiyiniz üçün. Qudret Bey, son olaraq sizin əlavəniz varsa, buyurun, sizə eşidək. Qısa onu söyləyə bilərəm ki, İran rejimi əslində bu agresiv davranışları ilə həm də
diqqəti daxildəki problemlərdən yayındırmaq istəyir. Əhali azdır, səfalət içərisində yaşayır. Buna baxmayaraq İran çox aqressiv siyasət yürüdür. Sanksiyalar altındadır, yanlış siyasət nəticəsində proksi müharibələr aparır Suriyada, başqa bölgələrdə terrorçu qrupları maliyyələşdirir, terroru dəstəkləyir, himayə edir. Buna görə də düşünür ki, bu yolla əhalinin diqqətini həm də bu məsələlərdən yayındıra bilər. Amma hesab edirəm ki, İrandakı xalqlar da ayılıblar və dünya da başa düşür ki, İrandakı Fars rejimi nə etmək istəyir. Buna görə də onların bütün səyləri puç olacaq və sonda yenə də söyləyirəm ki, İran rejimi özünün məhvini yaxınlaşdırır və məhv olacaq, yəni iflasa uğrayacaq.